Sağ olsunlar, həçimlərimizin hər birindən ayrı-ayrılıqda razıyam, minnətdarlığımı bildirirəm. Allah razı olsun. Ali Başkomandanımıza sağ olsun ki, belə bir şərait yaradıb qazilərimiz üçün gəlirik məcəmz alır. Famil Üzeyirov kimi vətən yolunda canından sağlamlığından keçənlər, onların ailə üzvləri diqqət mərkəzindədir. Onların sosial müdafiəsinin gücləndirilməsi dövlət siyasətinin əsas xəttini təşkil edir. Bu kateqoriyadan olan şəxslərin həyat şəraitinin və rifahının yaxşılaşdırılması məqsədi ilə genişmiqyaslı sosial dəstək tədbirləri həyata keçirilir. Əvvəl tam tibbi siyyət yox idi ayağında, amma burada sağ olsun da həkimlər müalicəni e, yaxşı edirlər. Bütün müalicələrini hamsa elətdirirəm. Sağ olsundan müzəyyə elədici də inkişafı görürəm. Hərbi növbədəstə həsr Allahyə yavaş-yavaş gəlir. Ümummilikdə postmuharibə dövründə 9000-dən çox şəxsə 28.5000-ədək sosial psixoloji dəstək və reabilitasiya xidməti göstərilib. 1456 müharibə əlilinə 20766 reabilitasiya vasitəsi verilib. Dövlət başçısının göstərişi ilə 2020-ci ilin dekabr ayından müharibə əlillərinin yüksək texnologiyalı protezlə təminatına başlanılıb ki, bu proqram çərçivəsində Vətən müharibəsinin 200 hərbiçisi ümummilikdə 300 müharibə əlili yüksək texnologiyalı son nəsil protezlə təmin olunub. Qus müharibə dövründə ümumiyyətlə 2500-dən çox qazimiz Agentliyin tabeliyindəki reabilitasiya müəssəələrində reabilitasiya xidmətlərinə cəlb olunmuşdur. Mühüm sosial dəstək tədbirlərindən biri də şəhid ailələrinin müharibə əlillərinin mənzil və fərdi evlə təminatıdır. Bu proqram 2021-ci ildə 5 dəfə genişlənib. 2022-ci ilin əvvəlindən şəhid ailələri və müharibə əlillərinə 587 mənzil, post-muharibə dövründə isə 3587 mənzil verilib. Ümummən ötən dövrdə 12500-dən çox şəhid ailəsi və müharibə əlili mənzil və ya fərdi evlə təmin edilib. Post-muharibə dövründə 264 müharibə əlilinə avtomobil verilib. Şəhid ailələri üzləri, müharibə iştirakçıları, Erməni terrorundan zərər çəkən şəxslər də daxil olmaqla 13 minindən çox şəxs aktiv məşğulluq proqramlarına cəlb edildi. Bütün bunlar bir daha təsdiqləyir ki, sosial cəhətdən həssas əhali qruplarının, o cümlədən əlilliyi olanların, şəhid ailələrinin, müharibə əlilləri və veteranların minadan zərər çəkənlərin sosial müdafiəsinin gücləndirilməsi ardıcıl xarakter alıb. Sosial proqramlar qarşıdakı dövrdə də genişləndiriləcək. Rövşən İlyasov, Elmin İbadov, Məmməd Bağır Kərimov, AzTV xəbər.